Belki ne varsa. Aynı zamanda, aynı yerde, düz yanında durmuş. Size alacağım ben size parası ama. Alsın. Tamam, sana alalım onu be. Dayalım ha. Alsın. Ama bizi farkında olmamış. Ayrı şehirler, rayonlar, ayrı küçeler, ayrı dostlar, ayrı ehateler. Ancak burada birleşirler. Lehçeler de bazen farklıdır. Boyları, saçları, üzleri hamısı farklıdır. Çok maraqlıdır. Görürsen hamısı bir değerde necə birleşirler. Korkuları da başkadır onların. Elə qorxarlar ki, qorxuları cəsarətindən əksik olar. Bir-birinə arzuları isə çox qəribədir. Əlin həmişə qanlı olsun, ha, Şüphan. Sağ ol, sizinlə baxın. İstedadları da fərqlidir onların. Çayı sorma nə də, vətən yaxşıdır. Adı gəlcək, mən səni. İfaları, rəqsləri, hərəsi bir ayrı dünyadır. Hey! El çalın, el çalın. Uşaq kimidirlər bəzən. Bəzalarda bir oyun kimi gələr hər şey onlara. Oyun oynuyormuş kimi döyüşərlər hətta. Hər gün qaçarlar. Özləri də niyəsini bilmədən. Yerimi asan gəlsin deyə. Bax, məhz bu Qarabağ dağlarını, bu zirvələri fəth etmək onlara asan gəlsin deyə. Soyuqdan varlar. Hələ soyuqdan. Sadəcə durmaq çətin gəlir insan, amma onlar vətənə uzanıb yatırlar. Bəzən 2-3, bəzən 4 günün yorğunluğunu, yuxsuzluğunu bərpa edirlər. Darxarlar, burunlarının ucu qoyuna sevdikləri üçün. Çək daha bırak, axmağındır axmaq, millət görsün də. Amma deməzlər, məğrur durmağa çalışarlar. O baş kəsən oğlanların hamısının içində sevdiklərinə qarşı çox məsum ürək var. Düşmən önündə olmasa da. Telefon qulaqlarında həyəcandan ürəklər qopar. Məktuba düzərlər ürək sözlərini. Çatıb çatmadığını araşdırmazlar heç. Bir ayağı burada, bir ayağı orada düşünərlər özləri haqda. Bura bəlkə gəlməməliydim düşüncəsini bir mənalı inkar edən dəli dolu bir həsrət var içlərində. Bir növ sevgin iki yerə parçalanıb. İkisi üçün də önəmlisən, amma ana itibarilə onlar hər şey üçün darxırlar. Sevgilisi üçün, övlad üçün, qardaş, yemək, məhlədəki dostları. Hamısı başqa-başqa həsrət yaşarlar. Siz Azərbaycanın qəhrəmanları siz, həsənləridir, hamınızda qurban olun. Dedim axı uşaq kimidirlər. Bəzən müharibə zamanı mübahisəyə belə zaman ayıra bilirlər. Qulağımız bastın, sağa sağ olsun. Kulağının dibində yoxdur, ne var? Bu kulağının dibində yoxdur, ha? Ama birbirlerini çok isterler, koruyarlar. Girip kendi dağını köçmüşük. Elə qəhrəmanlıq edərlər ki, valideynləri belə oğlumu gördüm, tanımadım deyər. Qəhrəmanlar demişkən, tarix hər zaman qəhrəmanları yenidən təkrarlar, unutturmaz. Gəlmişə az qalıbsam, səhərdə daxil olmuşum. İnşallah Allah'ın köməkliyi ilə bir günə, iki günə şu an tamaları. Gedirik yavaş yavaş qabağa. Üç gündür yol gəldi, yaxın çatdı. Happy birthday. Kardeşler, ad günümü qeyd edirəm, 22 yaşımdır. Ağdərdə qeyd edirəm. Uşanı almışıq, çıxırıq. Yox. Problemimiz Qarabağ idi, onu da həll elədik. Başka ne problemimiz var? Dün o yeri hallediyor. Ne kadar buradayım? Ay anam bilirim he. Aresan, aresan. Ajinyan. Ay ara katsan ya. Ay bu köy tayların elinden ha. Ay.
atsam bu köy soylarına.